sual. Məsələn, insan olur ki, insan olur. Bax, tövbə eləyir və elədiyi əməllərdə peşmandır. Bəli. Və məsəl üçün, çalışır, Quran oxuyur, zikr edir, bir neçə müddət. Sonra tərk eləyir. Çalışır eləməyə, amma alınmır. O nədəndir? Çalışır, məsələn, əməli salih eləyir. Əməllər etsin. Zikr eləmək istəyir, eləyə bilmir. Nə bilim, Quran oxumaq istəyir, oxuya bilmir. Nə bilim, vaxt, o belə də sonra ayılır ki, mən beləməmişəm. Bu nədəndir? Deməli, ümumi ailələrə baxanda problemlərin əsası günahlardır. Allah Teala buyurur ki: "Mə əsabəkum min musibətin fəbimə kəsəbət əydikum yəfən kəsir." Başınıza gələn hər bir müsibət qazandığınız günahlardandır. Yəni Allah Teala çoxundan keçir. Və bəzən bu şeylər bizə müsibət kimi gəlmir. Və deyir, ən böyük müsibət insanın dininə üz verən müsibətdir. Əgər bu müsibətdirsə, səbəbi nədir? Səbəbi günahlardır. Deməli, günahlardırsa, onun aradan qalxmasının müalicəsi, yolu nədir? Tövbədir. Əli radiyallahu anh deyərdir ki, mən əzələ bələm illə bidəm, və mən rufiə illə bitövbə. Hər nazil olan bəla, müsibət, günaha görə nazil olur, yalnız tövbə ilə qaldırılır. Deməli, bu belə. Yəni, əgər konkret belə bir halla qarşılaşırsa, qaldırılması tövbədir. Və bəzən də ola bilər, insana müəyyən bir yorğunluq kimi və yaxud da süslük kimi bir hal baş versin. Olur belə bir şeylər. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, yarhamkallah, deyil, likulli əməlin şirra və likulli şirratin fətra. Deyil, hər bir əməlin deyil, fəallığı vardır. Yəni, bəzən olur ki, insan əməllərdə elə bir yəni, pik dərəcəyə çatır ki, onu yaxşı formada yerinə yetirir. Çoxlu əməllər və əməllərini yaxşı formada yerinə yetirir. Və sonra buyurur ki, وَلِكُلِّ شِرَّةٍ فَتْرَ və hər bir o yüksəkliyin, o fəallığın süslüyü vardır, yorğunluğu vardır. İnsan, bəzi insanlara görsən ki, fəal formada gedir, birdən görsən insana bu cür hal üz verə bilir. Və onda Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, فَمَنْ كَنَ فَتْرَتُهُ اِلَى سُنَّتِ فَقَدْ اِحْتَدَى Və kimindir o fətra vaxtı, o yorğunluq, süslük vaxtı mənim sünnəmə tərəf olarsa, artıq doğru yol tapar, yəni nicat tapar. Və mən kənə fətratuhu ilə qeyri dəlikə fəqəd hələk. Amma ki, kimindir o fətra vaxtı, o süslük vaxtı, yorğunluq vaxtı sünnədən kənara yönələrsə, artıq həlak olar, azar. Və alimlər də gətirir ki, nə deməkdir? İnsan da elə bir vaxtı, hətta sünnələri tərk etsə belə, sünnə, nafilə ibadətlər deyək, nafilə ibadətləri tərk edib, fərzlərdə möhkəm yapışarsa və haramlara düşməzsə, artıq nicat tapar. Yox, deyir, o vaxtı da artıq insan, deyir, nafilə ibadətləri tərk etdikdən sonra fərzlərdə də xələl yaranarsa və həmçinin, deyir, haramlara da düşərsə, Allah qorusun, artıq azanlardan olar, həlak olar. Deməli, belə bir halda ola bilir, yəni insanda, yəni adi bir halda, amma insan möhkəm yapışsa, inşallah onu aşa bilir. Yəni, gərək yəni, o vaxtı möhkəm olsun. Lap sünnəni, yəni nafilə ibadət tərk etsə belə, fərzlərdə möhkəm yapışsın və haramdan uzaq olsun. Və bilsin ki, o məhrumiyyətlərin çoxusu həmişə özünə qayıtsın. Bilsin ki, hər hansı bir yəni, günaha görə, asiliyə görə qapılar bağlanır.